Amerika Birleşmiş Ştatlarında tüğyan edən ayda qasırğası nəticəsində həlak olanların sayı artıb. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, təbii fəlakətdən ən çox New York və New Jersey ştatları zərər çəkib. Bu ştatlarda onlarla insan ölüb. Həmçinin Pensilvaniyada bir neçə nəfər qasırğanın qurbanı olub. Ümumi həlak olanların sayı isə 45-ə çatır. Xatırladaq ki, qasırğa ilə əlaqədar çərşənbə günü Amerika Birləşmiş Ştatlarının 3 ştatına fövqəladə vəziyyət rejimi elan edilib. Qasırğa leysan yağışlara və daşqınlara səbəb olub. Bundan əvvəl qasırğanın yaratdığı daşqınlar nəticəsində ölənlərin sayının 29 nəfər olduğu bildirilirdi. Sí, la libro. Con la mochila también. Y no quería soltar la mochila, suelta la puta mochila, bro. Ya la.